Salam, hər vaxtınız xeyir. Mən Zahibə Nəzərova sizə iyul ayının 26-sına olan hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında əsasən yağmursuz hava gözlənilir. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu Bakıda gecə 22-24, gündüz 30-32 dərəcə isti olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında əsasən yağmursuz hava olacaq, lakin axşam bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Hava gecə 17-22, gündüz 32-37 dərəcə isti olacaq. Qarabağ bölgəsində əsasən yağmursuz hava müşahidə olunacaq. Amma gündüz bəzi yerlərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Hava gecə 8-13, gündüz 15-20 dərəcə isti olacaq. Qərb bölgəsində əsasən yağmursuz hava olacaq. Lakin gündüz bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-22, gündüz 30-35 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında da əsasən yağmursuz hava müşahidə olunacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 31-36 dərəcə isti olacaq. Cənub bölgəmizdə də eyni, əsasən yağmursuz hava gözlənilir. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-21, gündüz 29-33 dərəcə isti olacaq. Dağlarda gecə 14-16, gündüz 20-24 dərəcə isti olacaq. Şimal bölgəsində əsasən yağmursuz hava olacaq, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Hava gecə 14-19, gündüz 24-29 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Hava dəyişkəndir, əsas əhvalınız yaxşı olsun.